2024-cü il Jeep Wrangler Sport 2 motor, 56 min mil yürüyüşləndi maşın. 13.300 dollar start qiymətlə. Maşın bu gün çıxır aksiyona. Qabaq abirçovkaya ehtiyacı var. Fara, kapotda dəmir çimalyaj görünmə. Həmçinin krılodadır. Podnoşka qırıqdır, podnoşkaya ehtiyacı var. Təkəri partlayıb deyib, boşaldığına görə təmirə aparıblar. Bu gün bağlayacaqlar üstünə. Bir də qabaq buferə ehtiyacı var maşın. Və təkər üstünün kauçukuna. Başqa zədə yoxdur maşında. Açarsız daxil olma mövcuddur. Bir dənə maşında rul airbagla bam airbag atıb. Qara parçası deynik. Rulun isidilməsi, steynikin isidilməsi mövcuddur. CarPlay dəstəkləyən böyük monitorlandır. Maşın salonu təmizdir, səliqəlidir. Buradan da VIN kodunu qeyd eləyək.